Bu oyun heç nə həll eləmir, xəyal ürünürdü. Orada yazarsın da heç bir canlıya zarar verilmemiş. Elnur'un en sevdiği yemek. Elnur'un en sevdiği yemek aş. Sən nə demişdin? Hiç farklı olmaz. Sen onu bilmeliydin. Son En yemek- sevdiği heyvan. Pişik. Sen ne demişsən? Yani normal olarak farkı yok ama daha çok En çok görmek istediği ülke. Merakeş olabilir. Merakeş. Casablanca, Marrakeş. En sevdiği gül. En sevdiği gül. Bir dakika. Onun farkı yoktu bence en sevdiği gül. Göstərsə, Böyle de kime? En sevdiği marka. O markaya önem vermir, ona göre de farkı yoktu. düzdür. En sevdiği duxu. Şirin, soyuq, yoxsa tünd? En sevdiği doktor şeydi. Stronger bir sütü. Göstərsə, Boş olanda en çok ne etmeyi sevir? Mənlə vaxt keçirməyi və dostlarıyla. Amma en çok mən deyərdim məncə. Sən də cavab verirsən. Ben dedim diyecek ki bəseydi. Boş vaxtı olmur. Hər kim deyir. Şəhlan olsa ilə vaxt keçirdi. Ben de Şəhlan ilə vaxt keçirməyi daha çok xoşladığım için vaxt keçirdə bilmirik. En sevdiği şirniyyat. Meyvəli, şokoladlı, yoxsa karamel? Məncə şokoladlı olar. En sevdiği dondurma növü. Dondurma. Dondurmanı bilmirəm. Növləri var. Kafein de şokolad. Yox, kafein. En sevmediği insan karakteri. Özündən razı egoist insanlar, bir də yalançı insanlar. Tam ünvan atdı. Sonra En çok vaxt geçirmeyi sevdiği insan veya insanlar. Ən çox vaxt keçirməyi sevdiyi insanın yanındadır zaten, o da mənəm. göstərsə. Düzdür. Düzdür. En büyük xəyalı. Məncə ən böyük xəyalı elə mən idi. Yəni məndən dünyanı gəzmək də ola bilər. Sən nə Yani deyirsən? bütün hayalıma satmışam Şəhlan olduğum için. Mən evlənməmişsiniz. En sevdiği içecek növü. Belə fərqi yoxdur, amma seçəsi olsa kola. Düz. En sevdiği renk. Ən sevdiyi rəng mavi ya da qara. Açıq mavi demişdim. Evet. Mavi açıq mavi. En sevdiği meyve. Ən sevdiyi meyvə banandır. Allah. Şahinə Allah. ikisi Sən alqışlayan bir seviyor. dənə. Görək. Bir-birinizdən razısınız. Mənim Mən- deyilik razı. Biz səndən razı deyilik ya. Yok ya. Allah Allah. Vay be. Bizans. Allah Allah. Şəhlanın en sevdiği yemək növü. Onu bilməmə ehtimalım yoxdur. Sushi, aş. Sushi, aş. Ünvana təslim. En sevdiği heyvan növü. Pişik. Hamı bilir. Hamı o bilməyən yoxdur. En çok görmek istediği ölkə. O Məkkə. Ölkə deyil, amma Yəni ölkə şəhər, sayılır. ölkə. Hə. Məkkə ölkədir. Bəs en sevdiği gül. Ağ qızıl gül. Bəli, çünki Elə nişanlı düzdür. aldırtdırır. Nişanda daldırmışam. Tamam. En sevdiği marka. Bu her hansı bir marka olabilir yani. Makyaj olarak Kiko'dur. Düzdür. Her gün bir yerde gedirdik bir ara. Ama keçən dəfə də biz molda biraz gəzirdik. Onda dedi ki, mənə oradan yadımda qalıb. Star nə bilim nə idi? Stradivarius. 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 Bəs nəyə görə onu sevirəm? En sevdiği duxu. Şirin, soyuq, Belə yoxsa şirin tünd? soyuğu bilmirəm, amma fərqlənir. Çox vaxt Black Opium xoşlayır. Şirin razı. Hı. Düz. Tamam. Bir Boş de- olanda en çok ne etmeyi sevir? Uşaq nəsə deyir. Məndən vaxt keçirməyi sevir. Sabrik. Məndən vaxt keçirməyi sevir. Yəqin ki, deyə düşünürəm. Bir də dostlarıyla. Sən bilirsən, Ayşəlla, de görək. Bütün gün ya Roza gildədir, ya Mələk gildədir. Dostlarımla Yatmaq, gəzmək. Yatmaq.
Yo, onu dəyişdik sonra. Dərsən. Yo, onu dəyişdik sonra. Dərsən. Yatmaq, gəzmək də. Yo, dedim ki, Razıyam, gəzmək üçün ki, həqiqətən də ora getsin, bura getsin. Okay. Gəzmək aldım. Ona Tamam. qədər. Tamam. Ən sevdiyi şirniyyat növü meyvəli, şokoladlı yoxsa karamel? Yəni hər gün aldığım şeyi bilirəm də, mən şokolad. Doğrudur. Ən sevdiyi dondurma növü. Vanilli ola bilər ya da şokoladlı ola bilər. Ən sevmədiyi insan xarakteri. O nəsə egolu insanlar olur, heç zırılanmayan. Yan bu qədər düz Eynisini deyə dedi. bilməzsən. Ən çox vaxt keçirməyi sevdiyi insan və ya insanlar. Ümumi Dostları ilə də belə deyək. Düz dostlar. tamam. Ən böyük xəyalı nə ola bilər? Ən böyük xəyalı Məkkəyə getməkdir bilirəm. O da düzdür. Həccə getmək. Bəs ən sevdiyi içəcək növü? Normalda yola zada çıxanda ən çox aldığım şey füstidir. Ola bilər. O da düzdür. Ən sevdiyi rəng? Ən sev oydu. Ha. Korичневədir, qaradır. Belə bozdur, torpaq tonları fason beləncə bir şeylər. Torpaq tonunu da bilmərsən də qardaş. Anam niyə bilməsin? Bilir. Mən ona demişəm bunu. Niyə ezbərləmsən? Qorxudan. Ən sevdiyi meyvə? Ananas. Bir də banan çox alıram. Ben bananı da sevirəm. Ananas, Bu banan. sual düz cavab verdi bu. Sən canı. Ağanın ən sevdiyi yemək. Aş. Düzdür. Ən sevdiyi heyvan. Pişik. Səhvdir. Səhvdir. Ne bileyim abi. Həmişə sən pişik deyirsən. Hə, O davay. çox qəşəngdir. Ən çox görmək istədiyi ölkə. Bura biraz çox müəmmalıdır. Elektronikaya bağlı olduğuna görə də Dubai deyə bilərəm. Ayda. Səncə ağa? İsveç və ya İsveçrə demişdim. Hə. Ən sevdiyi gül. De. Qızılgül. Bəli, düzdür. Ətirli roza. Ən sevdiyi marka. Bu markaya önəm verməsinə, amma belə Calvin Klein. Səhvdir. Dedim onu deyəcək Calvin Klein. Amma nə? Ən sevdiyi duxu. Şirin, soyuq yoxsa tünd? On olaraq şirindir, tündür, bilmirəm, Givenchy nəzərimdə tuturam. Gentleman düzdür. Givenchy gentleman. Boş olan zaman ən çox nə etməyi sevir? Kompüterlə oynayıram. Oha, bilir. Ən sevdiyi şirniyyat, meyvəli, şokoladlı yoxsa karamel? Hər növünü sevir. Amma ən çox Ən çox. ən çox meyvəli. Ağa nə demisən? Şokoladlı Veya- və ya Meyvəli. qozlu. Around me are familiar faces. Ən sevdiyi dondurma növü. İkisi buna da yəqin ki şokolad deyər. Başqa nə demisən ağa? Düzdür, şokolad demişəm, amma ən çox sevdiyim Ən marujna növü olsaydı. Oreo. Düzdür. Ən sevmədiyi insan xarakteri. Yalançı, ikiyüzlü, özündən razı. Heç O biri, o zaman sən nə sözü. istəyirəm? Vicdansız və Deyil də bunu da. Ən çox vaxt keçirməyi sevdiyi insanlar. Mən əşya deyərdim insan əvəzinə. Ailəsi. Amma o nə deyil? Vəfa Nə demişəm? Nə demişəm? və Ailəm. dostlar. Hər biri bir ailə. Yox. ən böyük xəyalı. Tamam. Sakin, huzurlu. O mənada deyil, amma Aha. sən o milyoner olmaq istəyir. Xəyalı odur. Onda o xəyalı elə bir ki çatdı. Ən sevdiyi içəcək. Bunu bilməyənə lənət. Kola. Küçədəki pişikdir. Ən sevdiyi rəng. Ah! Bu rəng Vefalı beni ketenpereye getirdin. Bilirsən ağa. Boz düzdür, amma ki Hə, nə demisən sən? yaş asfalt. Hadi biri mal. Hadi ikisi de mal. La oğlum üçünüz de mi malsınız lan? Suda o Əslində nədir bozdur. axı? Əlini götür. Ən sevdiyi meyvə. Niye gülür o?
Niye? Bunu yəni həqiqətən bilə bilmərəm. Bir dənə tiyo verə bilərəm. Yox, Mən yox, nasıl yox, olar? yox, bir dəqiqə gözlə. Bir dənə gözlə. De. Nədir? Sən anlat. De. Misalsız. Ali. Bu apelsin. 5, Bir də sulu armud. 3. Başqa şey. Kalçası nasıl? Meyvə deyil axı, o tərəvəzdir. Ağa, Vəfanın ən sevdiyi yemək. Məncə o da aşı sevir. Aha. Düzdür? Aha. Ən sevdiyi heyvan. Panda ola bilər. 2. Bir dəfə dediysən, məndən də kreativdir. Bir şir. Şir. Ən çox görmək istədiyi ölkə. Yaşamaq istədiyi İstanbuldur. Amma görmək istədiyi məncə İtaliya olar. Səhvdir. Nə Nədir? demirsən? Norveç. Biri İsveçli, biri Norveçli. Ən sevdiyi gül. Gül, Hə. qızıl gül olar. Növdə bilirsən. Sənsə de. Ətirli, o da Kustavero o zaman xoşlayır çox. Tamam, rəngini bilirsən. Sus git. Ən sevdiyi marka. Calvin Klein ya da Armani ola bilər. Calvin Klein. Amma o birisi nədir? Kardeşim siz ne istiyorsunuz? Ne istiyorsunuz abi? Ne istiyorsunuz? Bir də. Ən sevdiyi duxu, şirin, soyuq yoxsa tünd? Soyuq da sərin. Soyuq. Düzdür. Düzdür? Düzdür. Tamam. Sakin ol. Sakin ol. Boş olanda ən çox nə etməyi sevir Vəfa? Gəzmək, ancaq gəzməyə getmək istəyir, gəzmək. Reyak sevirdi, düzdür. Vəfanın ən sevdiyi şirniyyat. Meyvəli, şokoladlı yoxsa karamelli? Şokolad, həmişə şokolad. Düzdür. Reyak sevirdi, deyən kimi reyak sevir. Ən sevdiyi dondurma növü. Şokolad. Düzdür. Amma yo. Şokoladlı yazmısan. Ən sevmədiyi insan xarakteri Vəfanın. Özündən razı. Düzdür. Deməli siz kopyalaşmısınız. Tabii canım. Ən çox vaxt keçirməyi sevdiyi insanlar. Mən ola bilərəm. Maziyi çabuk unutmuşsun. Sana bir cesaret, bir özgüven gelmiş. Bir də bir. Ən böyük xəyalı nədir? Ən böyük xəyalım məncə o da dünya turu eləmək istəyir. Dünya turu niyə də? Bir Yəni dəqiqə, dünyanı bir dəqiqə. gəzmək deyil də dünya turu deyirsən. Harda kopyalaşmısınız, indi onu da açıqlamasın. Deyəcəm birazdan. Kıskandın mı sen? Qarası yanındasın yaz. Ən sevdiyi içəcək hansıdır Vəfanın? Oy da burada yandım da. Ya her şey için çok uğraşıyoruz ya. Vallahi bıktım ama ya. Şirə dənə sok da, meyvə soku belə. Bu ürün kopyacılıqdır. O ne kurnaz kız bu be. O ne sinsi bir kız ya. Vəfanın ən sevdiyi rəng. Qara. Düzdür. Yanılmadım, doğrumda. Qara. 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 Qara kişi. Ən sevdiyi meyvə axırıncı sualımızdır. Bir. Amma ən sevdiyi, Ananas. ən sevdiyi o. Ananas düz dedim də. Amma ən axırda dedin, o da sayılmır. Tabii. 15'də 15 eləyə bilərdik məncə. Oldu olmaz. Sağ olun. Sağ ol. Ən sevdiyi yemək. Nə bilim, mənim ağlıma belə kebab gəlir, amma bilmirəm. Yumurta pandı. Ay daha bilirəm bunu. Tamam. İnandım tamam. Ən sevdiyi heyvan. Heyvanları sevmir. Ya sen ne biçim insansın? Sen ne biçim insansın? Ən çox görmək istədiyi ölkə. Da İstanbul görmüsən, yenə getmək istəyərsən, bilmirəm. Ukrayna Ukrayna, bilmirəm. Heç vaxt ağlıma gəlməz zaten Ukrayna. Ukraynaya sən çətin gedərsən. Ən sevdiyi gül. Mən. Stop it. Get some help. Ən sevdiyi marka. Boz. Mavi. Sevdiyi, Bilmirdin sən boz olduğuna. ən sevdiyi duxu. Yoxsa gün. Düzdür, sərin. Boş olanda ən çox nə etməyi sevir? Yemək. Narcıya. Qəlyan. Qəlyan.
Ən sevdiyi şirniyyat, meyvəli, şokoladlı yoxsa karamel? Özü. Snickers. Ha. Ən sevdiyi dondurma növü. Şokoladlı. Snickers. Ən sevmədiyi insan xarakteri. Valla en sevdiğini de deyə bilmərəm. Də. Yo, özündən razı olsun, yaxşı deyim belə. Egolu. Egolu, hə. Halbuki özü ən egolu insanlardan biridir. Ən çox vaxt keçirmək istədiyi insan və yaxud da insanlar. Ne gülüyorsun lan? Gülmüyorum abi. Mən və dostları deyə düşünürəm. Ən böyük xəyalı. Nivanı deyəcək. Nivan. Ən sevdiyi içəcək. Kola. Zero. Ən sevdiyi rəng. Nə deyim valla, oğlan rəngi deyim deyə Bir mən rəng biabır deyim, eləmək. Göy rəng olsun. Al qara yaxşı. Ən sevdiyi meyvə. Meyvə? Artist mi? Aa, kivi banan. Kivi banan. Banım. Doğru. Ən sevdiyi yemək. Aş xəncər. Düz deyil, bəsində. Aş demişdim də, aşdı, prosto dedim, indi Ama dəyişir. tək yazmışıq. Pizza. Ən sevdiyi heyvan. Pişik. Sen ne diyorsun? Nə demişdim? Ən çox görmək istədiyi ölkə. Bundan ilk ağlıma Tayland. gəldi. Düz dedi. Ay ben şok. Ben iptal, ben vefat. Ən sevdiyi gül. Türkan. Hatta mən dedim, bana adımı o kadar demez ama bildi. Ha. Ən sevdiyi marka. James Zara var, 5K var. Şahin. Ən sevdiyi duxu. Sərin. Böyle bir şey başlıyor. Dur böyle kadar. Şirin. Boş olanda ən çox nə etməyi sevir? Çay içmək. Ən sevdiyi şirniyyat, meyvəli, şokoladlı yoxsa karamelli? Karamel. Salak mısın Cemile? Şokolat. Şokolat. Ən sevdiyi dondurma növü. Ya da şokolat değil. Ya, Ne şokolat? şokolad. Aha. Ən sevmədiyi insan xarakteri. Yalancı. Sen ne diyorsun? Çok şey sağlamışam ya. Egoist, ağzı bozuk. Ben hamısı bir dənə cavab yazmışım. Aa. Fərqi nədir? Birin, Aha. o lap asan da olmalı. İki birini deyə bilərdim, Yani demədim. çok. There's no black senators. No black senators. And Ən çox vaxt keçirməyi sevdiyi insan və yaxud da insanlar. Ben aile ve dostlar demişim. O Aile anlamda, seni nəzərdə ona tutmuşdum görə hatta. ağlara Orada gedəcək. vurgulanmışdım. Neyse. Hep yok. Ən böyük xəyalı. Öz biznesini qurmaq. Oydu, amma düz dedi. Məncə də oydu. Sən burada başqa şey demirsən. Bütün dünyanı gezmeye. Amma Benim son qəpiyim de olsa verərəm gəzməyə. Öyle fiyat yok. Ən sevdiyi içəcək. Kategoriya olaraq fikirləş məncə. Sevdiğim multi. Ne dedi Allah aşkına? Hı? Ne dedi? Ne dedi? Multi. hə? Multi qarışıq. Hə, meyvə şirəsi. Meyvə Qəbul edirəm. Allah bunu da bildi. Şoklardayım. Vay be. Vay be. Ən sevdiyi rəng. Səhra. Səhra yox, o birisinin nə idi? Pəmbə. Nə demişdin? Al. Ən sevdiyi meyvə. Allah. Mandalin. En sevmediği meyve almadır o zaman. Yani. Zorla yeyirəm. En Portakal. sevmediği olan odur bu değil. Bəli. Sən qadan alaram. Bir dəqiqə deyən. Bir-birinizdən razı qaldınız əsas. Mən razı Mən onu qaldım. çox bildim. Yeter ama artık ya. Gerçekten yeter ya. Çox bildim. Kes lan.